Hazbi qardaş yazır ki, fəlsəfi dəlillər ilə Allahı tanımaq olar, yoxsa o fişirlər insana azdıra bilər. Yəni biz Allahı fəlsəfə dəlillərinə tanımalıyıq, yoxsa imamların dəlillərinə. Allahu qallahda razı olsun. Təxminən tanıyıram o qardaşı. Hə. <laughs> Ümumiyyətlə bizim etiqadımız budur. Yəni ki biz nə fəlsəfəçi döyülürük biz va diqqət eləyin biz nə fəlsəfəçi deyilik o mənada ki Yunan fəlsəfəsi, sufi fəlsəfəsi ki o İslamdakı bu fəlsəfə daxil olub İslama, xüsusən Məmun Abbasinin dövründə Yunan fəlsəfəsini İslama nəql eliblər. Məmun Abbasinin dövründə qəsdən müsəlmanları Əhlibeyt fikrindən, Əhlibeyt fəlsəfəsindən azdırmaq üçün alternativ yunan fəlsəfəsini çatdırdılar. Çünki fəlsəfə həm maraqlıdır, həm də xəbərin olmadan azdırandır. Həm şirindir, həm acıdır fəlsəfə. Yəni orada elmi məsələlər də var fəlsəfənin içində, amma azdırmaq da çoxdur. Ona görə də mən zamanımızın bu gün iki ən böyük ələm müştəyitindən biri olan Vahid Xorasanı ağanın sözündən deyirəm ki, Vahid Xorasanı ağa deyir ki, Mən bütün fəlsəfə kitablarını oxudum, içində beş qəpi xeyir görmədim. Əsrarı 3 dəfə oxudum, nə bilim. Asfarı 3 dəfə oxudum, Obsini 3-5 dəfə oxudum, içində beş qəpi xeyir görmədim və mənim deyim sözüm budur. Fəlsəfə Əhlibeytin dedikləridir. Bu fəlsəfədirsə də biz bu fəlsəfəni qəbul edirik. Amma o fəlsəfə ki, Əhlibeyt əleyhissəlamın dediklərindən kənardır. O azğınlıqdır, o bidəətdir, o zəlalətdir. Və <laughs> kullu <laughs> bidə' zalala və kullu zalala finnar. <laughs> La ya'rifu Allah illa bima'rifatina. Allah yalnız bizi tanımaqla tanınar. Fəlsəfə nə deyir? Gəl mən varlıq aləminə, vücudu zəhad hər kəsi tanıdadım. Xeyr. Fəlsəfə Yunanın fəlsəfəsiylə biz deyib Allahı tanıyacağıqsa da biz peyğəmbərə və əhlibeytə xəyanət eləmiş olarıq. Və yaxud da ki əhlibeytdən olmayanların İbn Ərəbinin nə bilim Rummunun fəlsəfəsindən və yaxud onların eytiqad məsələlərindən deyib biz əgər əhlibeyti tanıyacağıq və Allahı tanıyacağıqsa biz əhlibeytə xəyanət eləmiş olarıq. Biz İmam Sadiqin qapısına xəyanət eləmiş olarıq. İmam Sadiq alayhi əfzəlus salat və salam nə dedi? Allah biz yalnız bizim vasitəmizlə tanınır. Yəni nə baxımdan? Ya ibn-i Rasulidir. Yəni tam həqiqət olaraq Allah peyğəmbərsiz, insansız da tanınır, amma o mənifət naqisdir. Bildin nə tə? Hər bir insanın fitrətində Allahı tanımaq qabiliyyəti var, amma naqisdir. Həmin o Allahı axtarmaq, Allah arzusunda olmaqdır ki, insana apar bütün qavandı otusdurur. Bəli, içindən onun eşk var, Allahı axtarmaq eşqi var, amma ünvanı səhv alır. Gedir bütün qabın bütün qavağında oturur. Niyə? Ona gərək sonradan bir dənə də yol göstərən olsun. Əhləbeyt əleyhiüsselamsiz, hər şey batildi. Hər şey. Hətta 4000 nəticədə doğru çıxsa da belə siz təsəvvür edirsiniz bu nəyə bənzəyir? Gəldi axırda fəlsəfə ilə gəldim, illərlə gəldim, axırda gəldim nəsə təsadüfən İmam Sadiq əleyhissəlam deyənə, mən İmam Sadiqə misal çəkirəm də, imamlar deyənə muvafiq oldu. Belə gənə batil idi o. Niyə? Çünki sən batil müqəddəmə ilə gəldin ora. Ona görə də bəli, bizim əqidəmizdə Şiəyənin etiqadında bəzən bizi o bəzi müxaliflər çıxıb bizi fəlsəfəsiz zadlandırırlar. Mən onlara özümüzü tanıdıram. Bizim ta qədimdən bu günə qədər bizim alimlərimizdə fəlsəfə olmayıbdı. Bizim alimlərimizin bir dənə sözü bu olub ki, fəlsəfə Əhli Beytində dediklər idi. Budu fəlsəfə. Fəlsəfə Nahsul Bəlağədir. İmam Əli (ə.s.)-in çalmları ilə cəm olmuş o kitab Nahsul Bəlağə, Allah ruhunu şad eləsin, Seyid Rəzinin cəm elədi o Nahsul Bəlağə. Seyid Rəzi yeri gəlmişkən bunu da deyim, o Bəziləri çıxıb internetdə danışırlar müxaliflərdən ki, e, Nəxsul bəlağənin Əhlibeytə heç bir ətəsalı yoxdur. Seyid Rəzi deyibdi və sənətlərini də göstərib, mudtasil deyil. Əslində o insan bincə qırıq araşdırsaydı, anlayardı ki, məsəl onun dediyi kimi deyil. Seyid Rəzi hardan götürür bu cəlamları? Hadislərdən. Ağır bu hadislərin sənəti yoxsa Seyid Rəzi bunları hardan? Seyid Rəzi Hədisi... Həmin Nəxçülbəlağədəki hədislərin əksər hissəsi bu xalifələrin də kitablarında var. Məsəl üçün Nəxçülbəlağədəki o xütbələr ki var, o sözlər ki var, onların bir hissəsini Nəsayi özünün Xəsaisü Əli kitabında gətiribdir. Xəsaisü Əli kitabında Hz. Əli (ə.s.)-ın fəzilətlərini və Hz. Əli (ə.s.)-ın kəlamlarını Nəsayi də yığıb ora. Buların hər birinin sənəti də var. Sadəcə Sadəcə bu günləri e, məsəl üçün bənzəyir e, bizim risaliyə. Risalə Tövziihul Masaildə sənət göstərilmiyibdi. O deməkdir ki, bunun sənəti yoxdur. Məsələ 1, məsələ 2, təharət, namaz, kitabu salat, kitabu soum. Kim istəyir, Allah şahiddir. Kitabu soum, məsəl üçün, orada məsələ deyək ki, 57. Məsələ 57 hansı ayəyə söykənir? Hansı hədisə söykənir? Kim istəyirsə mən onun ona deyim. Kitab us-Salah'da Babçev ki, açılan risaledə, Kitab us-Salah'da məsələ bir məsələ kimi müjtəhidlərdə ki, yazmırlar risaledə. O məsələlərin hər biri hansı ayəyə, hansı hədisə söykənir? Gəlin biz ona deyək, ittisaldır. Amma hasadçılıq olsun deyə, əgər müjtəhidlər risalə ilə baravar o bütün o mənbəyləri göstərsəydilər, risalə 1 cilt yox, risalə bəki 50 cild olardı. Və hammı evində risalə almaq üçün görə 50 cild kitab almaq farırdı. <laughs> Nətar ki Quran-ı Kərim. Əgər Allah burada hər şeyin təfsirini versəydi, bu bir cilt yox. Quran-ı Kərim bəlkə də mincild olardı. Hamma Quran oxusun deyəndə, görək hamma mincild kitab oxuyardı. Onda heç kim oxum yazı idi. Ona görə də o bunda ilə yeri gəlmişkən vurğuladım ki, nəxsul bəlağətəki bütün hədislərin ittihadı var. Bizim kitablarımızda var. Sadəcə Seyid Rəzinin nədir? Seyid Rəzi onları məsəllərdən o hədisləri yığıb Səməlif kitab alına salıbdı. Adını da qoyubdu İmam Əlinin xutbələri, İmam Əlinin məsətləri, hamısını yığıb ora